Ümumdünya Səhiyyə Təşkilatının əsas qərar verici orqanı olan Ümumdünya Səhiyyə Assambleyasının pandemiyaya son qoyaraq növbəti pandemiya təhlükəsinin qarşısının alınması, birlikdə daha sağlam, təhlükəsiz və ədalətli dünyanın qurulması mövzusuna həsr edilmiş 74-cü sessiyası 2021-ci il mayın 24-dən 31-nədək virtual şəkildə keçirilib. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusun dəvəti əsasında mayın 31-də sessiyanın bağlanış mərasimində Azərbaycan Prezidenti İlham Əliyevin video formatda çıxışı təqdim edilib. Hörmətli cənab baş direktor, hörmətli tədbir iştirakçıları, ilk növbədə davam etməkdə olan COVID-19 pandemiyası ilə əlaqədar qlobal səhiyyə gündəliyi üçün olduqca çətin bir dönəmdə baş tutan Ümumdünya Səhiyyə Assambleyasının 74-cü sessiyasında çıxış etməklə bağlı dəvətə görə minnətdarlığımı bildirmək istərdim. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatının pandemiyaya qarşı qlobal mübarizənin əlaqələndirilməsi daxil olmaqla, qlobal səhiyyə sahəsində idarəçiliyi ilə bağlı aparıcı rolunu və səylərini dəstəkləyir. Pandemiyanın lap ilk günlərindən Azərbaycanda COVID-19'un əhaliyə mənfi təsirinin minimuma endirilməsi və vəziyyətin nəzarətdə saxlanılması ilə bağlı praktiki tədbirlər həyata keçirilmişdi. Qısa zaman ərzində 13 modul tipli və bir daimi xəstəxana inşa edilib. Ölkədə COVID-19 xəstələrinin müalicəsi üçün müəyyən edilmiş xəstəxana çarpaylarının toplam sayı 10 mindən artıqdır. Bununla yanaşı, COVID-in mənfi təsirinə məruz qalmış ölkə vətəndaşlarını və sahibkarlıq subyektlərini dəstəkləmək məqsədilə təxminən 2 milyard Amerika Birləşmiş Ştatları dolları həcmində sosial-iqtisadi təşviq paketi təqdim edilib. Ölkəmizdə görülmüş müfəssəl tədbirlər nəticəsində karantin rejimi tədricən yumşaldılıb. Biz cari ilin yanvar ayının ortalarından etibarən peyvənd kampaniyasına başlamışıq və artıq 99,94% Sinovac, qalanı isə AstraZeneca və Sputnik olmaqla 2 milyon doza peyvənd istifadə edilib. Bu rəqəm əhalimizin 20%-ni təşkil edir. 18 yaşdan yuxarı bütün vətəndaşlar könüllü olaraq peyvənd oluna bilərlər. Peyvənd olunanlara COVID-19 pasportları təqdim edilir. Biz 2021-ci ilin səhiyyə işçiləri ili elan edilməsini alqışlayırıq. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatı ilə olduqca səmərəli əməkdaşlıq edir. Ötən il Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanı pandemiya ilə mübarizə sahəsində nümunəvi ölkə adlandırıb. Azərbaycan pandemiyanın öhdəsindən gəlmək üçün həmişə güclü qlobal həmrəyliyin nümayiş etdirilməsinin əhəmiyyətini təbliğ edib. Azərbaycan Qoşulma Mərəkatının sədri qismində bir sıra qlobal təşəbbüslərlə çıxış edib. Bu sırada Qoşulma Mərəkatının 2020-ci ilin may ayında təşkil edilmiş zirvə toplantısını və 2020-ci ilin dekabr ayında 150-dən artıq dövlətin dəstəyi ilə keçirilmiş BMT Baş Assambleyasının dövlət və hökumət başçıları səviyyəsində xüsusi sessiyasını ayrıca qeyd etmək olar. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar həcmində könüllü maliyyə töhfəsi edib. Bununla yanaşı, koronaviruslarla qədar 30-dan artıq ölkəyə humanitar və maliyyə yardım göstərilib. Azərbaycan bəzi ölkələr tərəfindən ehtiyaclarından bir neçə dəfə artıq peyvənd əldə edilməsini və inkişaf etməkdə olan ölkələri öz əhalisini qorumaq imkanından məhrum etmələrini ictimai şəkildə pisləyib. Davam edən peyvənd millətçiliyi, inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr arasında peyvəndlərə çıxışla bağlı getdikcə dərinləşən qeyri-bərabərliyi narahatlıq doğurur. Beynəlxalq hesabatlara əsasən, bugünə qədər dünyada mövcud olan peyvənd dozalarının 82% zəngin ölkələr tərəfindən alınmış, peyvəndlərin yalnız 0,3% az gəlirli ölkələrin payına düşmüşdü. Bu problemin həlli məqsədi ilə Azərbaycan Qoşulmama Hərəkatı adından BMT-nin İnsan Hüquqları Şurasında bütün ölkələrin peyvəndlərə bərabər və universal çıxışının təmin edilməsi ilə bağlı qətnamə irəli sürüb və həmin qətnamə cari ilin mart ayında yekdilli ilə qəbul olunub. To address this challenge,
Azerbaijan, on behalf of the non-aligned movement, initiated a resolution on ensuring equitable. Bu xüsusda biz inkişaf etmiş ölkələri və donor təşkilatlarını inkişaf etməkdə olan xüsusilə ən az inkişaf etmiş ölkələrə dəstək verməyə çağırırıq. Təşəkkür edirəm. We strongly encourage developed countries and international donor organizations to support developing, in particular least developed countries to this end. Thank you.